çəkiliş prosesi gedir hal-hazırda. Bu çəkiliş ki var, çox çətin məsələdir, inanın. Klip çəkmək çox çətindir. Allah hamımızı müvəffəq eləsin. Hamısı ələsəlam, savabımızı versin inşallah. Amin. Allah da bizi inşallah İmam Hüseynə qonşu qərar versin. İnşallah. Allah köməyimiz olsun. Görürsün, Allah. Qardaşlarımız indi təpəyə qalxırlar. Allah əziyyətlərinin bəhrəsini versin. O, hər balasını yaşatmaq üçün. Allah köməyimiz olsun. Sağ ol. Bəssi, bəssi!